Sağlam həyat seçənləri salamlayıram. Mən sizin həkim dietoloq Şəfa Yadigarova. Bugün faydalı məsləhətimlə sizinləyəm. Bugünkü məsləhətim isə olacaq kəsmiyi necə istifadə edək, kimlər kəsmiyi istifadə etməli və hansı şəkildə. Kəsmik təbii ki, çox faydalıdır. Həddən artıq bəzi insanlar pəhriz dövründə də istifadə edirlər. Bunu da vurğulayacağam ki, kəsmiyi pəhriz dövründə necə və nə ilə istifadə edə bilərsiniz. Bugün qarşınızda görürsünüz ki, kəsmikdə hətta burada bir neçə dənə məhsul var. Deyəcəksiniz, nə üçündür bu məhsullar? Bugün bu məhsullarla sizinlə bir faydalı səhər yeməyimi paylaşacağam. Az vaxt aparan, sizi tox tutan, kilolardan azad edən və eyni zamanda kəsmiyin tərkibində olan zülallar, mikroelementlər, minerallar, bunlar sizə fayda gətirəcək. Nəyə görə məhz kəsmiyi seçmişəm? Çünki pəhriz zamanı və ya belə adi hallarda bəzi insanlar uzun müddət kəsmiyi istifadə edirlər. Kəsmiyi təbii ki, uzun müddət məsləhət görmürəm. Kəsmiyin də bir limiti var. Yəni, səhər zamanı istifadə etsək daha məsləhətdir. Eyni zamanda bir gün ərzində 150-200 qrama kimi kəsmik yeyə bilərsiniz. Hətta bir mono gün, kəsmikli gün də istifadə edə bilərsiniz. Amma o demək deyil ki, mən deyirəmsə, bir gün siz onu edirsiniz 30 gün. Təbii ki, bir gün kifayətdir, ayda bir dəfə ya 10 gündə bir dəfə bir kəsmikli gün özünüzə edə bilərsiniz. Kəsmiyin tərkibində həddən artıq çox nə var? Təbii ki, zülal. Heyvani məişəli, təbii zülal var. Zülal da bizim əzələ kütləmizə müsbət təsir göstərir, bizi tox tutur və əhval-ruhiyyəmizi də artırır. Və kəsmiyin tərkibində olan kalsi hər kəsə lazımdır. Əsasən də uşaqlara inkişaf dövründə, çünki boy atan dövründə onların onurğasına, sümük sisteminə çox önəmli elə mikroelementlərdən biri də, minerallardan biri də kalsidir. Və təbii ki, xanımlar hər zaman necə qalmaq istəyirlər? Gözəl qalmaq istəyirlər, fit qalmaq istəyirlər, dərisi, dırnaqları, saçları gözəl olmaq üçün kəsmikdən istifadə edə bilərik. Çünki zülal bizim təbii ki, kollagen və elastin nədən ibarətdir? Zülaldan. Bu da bizim təbii zülalımızdır. Eyni zamanda xanımlar var ki, hansılar ki, menopauza dövrünə keçid alırlar, 40-45 yaş üstü, 50 yaş üstü, kəsmik 2 dəfə artıq istifadə etməlidirlər ki, gələcəkdə onlarda osteoporoz, osteomalyasiya kimi problemlər olmasın. Kimlərdə ki, sümükdə, kövrəkliyi, qırılmalar, belə bir hallar varsa, onlar da mütəmadi kəsmikdən istifadə edə bilərlər. Mənim əzizlərim, bugün bir səhər yeməyini sizdən paylaşmaq istəyirəm. Kimlər ki, vaxta qənaət etmək istəyir və vaxtı yoxdur, özlərinə bir faydalı yemək hazırlamaq, o zaman siz də elə Azər südün, istəyər pəhrizdə olan insanlar, deməli, bunun pəhriz kəsmiyini istifadə edə bilərlər. Kimlər ki, normal bir formadadırlar, hətta uşaqlarla nəsə etmək istəyirlər, elə kəsmikdən istifadə edə bilərlər. Bunu da xatırlatmaq istəyirəm ki, kəsmikdən həddən artıq çox şirniyyatlar, zapikankalar, omletlər, blinçiklər və s. yeməklər istifadə edə bilərsiniz. Özünüz də rahatlıqla bunu qəbul edə bilərsiniz. Bugün söz verdiyim kimi sizinlə bir səhər yeməyini paylaşmaq istəyirəm. Deməli, burada götürürük kəsmiyi. Artıq mən kəsmiyi bundan öncə qarışdırdım. Və onu da deyim ki, çox gözəl dadı var, insanı da tox tutur. Bir də kəsmik insanın əhval-ruhiyyəsini artırır. Çünki tərkibində triptofan var. Triptofan da bizim serotonin və dopamin kimi hormonların sintezini daha da artırır. Və bizim burada çox sevdiyim darçındır, gilə meyvədir. Eyni zamanda onu da vurğulamaq istəyirəm ki, gilə meyvələr, hansılar ki, bənövşəvi rəngdədirlər, onlar bizim metabolizmamızı sürətləndirir, dərimizi də daha da gözəl edir. Və gilə meyvələri niyə məsləhət görürəm? Çünki gilə meyvələrin ən aşağı glikemik indeksi var və pəhriz zamanı elə gilə meyvədən istifadə etsəniz daha faydalı olar. Burada darçındır, badamdır, baxırsınız. Badamı da sevirəm, ümumiyyətlə səhər yeməklərində nəyə görə? Çünki maqni ilə zəngindir. Maqni bizim sinir sistemimizə, əsəb sistemimizə, toxluq sistemimizə çox gözəl təsir göstərir. Kimlər ki, tox qalmaq istəyir, sinirləri gözəl olması üçün, yəni rahat olması üçün badamdan istifadə edə bilərsiniz. Burada darçındır. Darçın tozu insulin dirəncliyi aradan götürür. Yenə də bizə toxluq hissi verir, əhval-ruhiyyəmizi bərpa edir. Hətta eyni zamanda qaraciyərimizə də müsbət təsir göstərir və burada chia toxumudur. Chia toxumunu da biz bu səhər yeməyimizə qatacaq kəsmiyin üzərinə. Çünki chianın tərkibində həm zülal var, həm mikroelementlər var. Eyni zamanda burada baldır. Bal bizim həm belə deyək də şirniyyat tələbətimizi aradan götürəcək, bizim səhər yeməyimizi daha da gözəl və dadlı edəcək və keçək bunu hazırlamağa. Deməli, kəsmiyə çox sayda hazırlanır. Kəsmiyə qatırıq bir çay qaşığı chia toxumu,
bu şəkildə üzərinə. Hətta əgər görsəniz ki, məsələn, sizin üçün kəsmək quru gəlir, onun üzərinə elə Azər südün kefirinə əlavə edə bilərsiniz. Azər südün südündən və ya hətta laktozsuz südündən istifadə edə bilərsiniz. Azər südün qatığından da istifadə edərək səhər yeməyinizi daha da belə rəngarəng edə bilərsiniz. Və bunun üzərinə gilə meyvə, 100 qrama kimi gilə meyvə əlavə edirik. Görün necə rahat hazırlanır, eyni zamanda faydalıdır və insanı tox tutur. 5-10 ədəd badam. Badamı istəsəniz öncədən suda saxlayırsınız ki, tərkibində o qabığında olan fiçin xaric olsun. O xaric olanda bunun tərkibində olan bütün minerallar kifayət qədər sorulurlar. İndi mən doğramadım, siz onu doğraya da bilərsiniz zövqünüzə uyğun. Yarım çay qaşığı darçın tozu bu şəkildə. Üzərinə bal edirik. Və üzərinə də darçın. Bu da bizim belə bir faydalı, dadlı, sağlıqlı səhər yeməyimizdir. Həm minerallarla zəngindir, həm vitaminlərlə zəngindir, həm zülalla zəngindir. Bu səhər yeməyini özünüzə, ailəvizə, evladınıza edərək həm özünüzün sağlamlığınızı daha da artıracaqsınız, özünüzü tox tutacaqsınız və xoşbəxt olacaqsınız. Bugünlük bu qədər. Növbəti bölümlərdə görüşənədək.